Əziz və hörmətli sosial şəbəkə istifadəçiləri, Bakı Uşaq və Gənclər Teatrının tamaşaçıları. Bütün dünya kimi Azərbaycanın da ağır sınaq qarşısında olan bu günlərdə Bakı Uşaq Teatrının kollektivi çox böyük əmək sərf edib, YouTube kanalı təşkil eləyib və may ayının 5-inə qədər hər 2-3 gündən bir yenilənmək şərti ilə öz tamaşalarını nümayişinə başlayır. Hər 2 2-3 tamaşadan sonra da e, bir gənçlər, böyüklər üçün tamaşamız olacaq. Yəni 2-3 tamaşa uşaqlar üçün olundandıqdan sonra böyüklər üçün tamaşalarımız olacaq. Və bizə təyin olunan müvəqqəti bu çərçivələrdən çıxmamaq şərti ilə öz sağlamlığımızı qoruyaq və sağlamlığımızı qorumaqla Azərbaycanın gələcəyinə, insanlığa Xidmətinizə şükür əzizim. Çox sağ olun. Allah köməyimiz olsun. Sağ olun.